aktivlik demişken, seçki aktivliği demişken, Mahrem isterdim elə beraber Salyan'a bağlanaq. Bizim əməkdaşımız Yaqub bizden cevap gözlüyor. Yaqub, eşidirsən mi bizi? Hoş gördük. Salyan'da seçkiyle bağlı vəziyyət ne yerdədir? Salam, hazırda biz 65 saylı Salyan Biləsuvar Neftçala seçki dairəsinin 23 saylı seçki məntəqəsindəyik. Məntəqə Salyan rayonunun Qaraqaşlı kəndində yerləşir. Bugünkü səsvermədə 18 yaşı tamam olan bir gəncimizi sizlərlə tanış edək. Özü təqdim edin. Məşəl İmran, Vüsal oğlu, 2006-cı təvəllüd, 18 yaşı bu illər tamam olur. Səs verməyə. Sizin doğum gününüz məhz bu gündür. Bəli, bəli, doğum günüm bu gündür. Türkiyədən də onun üçün gəlmişəm. Həm də səs vermək. Bu qədər. Təəssüratları necədir ümumiyyətlə? İnşallah hər kəs doğru adama səs versin və hamı çağıram ki, gəlsin səs versin. Yəni hər an öz haqqın istifadə eləsin. Bəli, bu qədər. Biz də sizi təbrik edirik. Seçiminiz uğurlu olsun. Ölkəmiz üçün, dövlətimiz üçün uğurlu olsun. Bizdən hələlik bu qədər. Təşəkkür edirik Yaqub Mehdioğlu, Salyan bölgəsindən olan xüsusi müxbirimiz, əməkdaşımız bizə son məlumatı çatdırdı.